Zengi oyunumuz başlasın. Akif Əli. 4 onluğu olan ədəd. 40. Düzdür. 7 təkliyi olan ədəd. 70. Yanlış. 37. Doğru. Ramal Zəhra. 45'in təkliyi neçədir? Doğru. Ramal Eyləş. Nərmin Zəhra. 7 onluğu olan ədəd. 70. Düzdür Nərmin. Nərmin Fərid. 9 onluğu olan ədəd. 90. 47 ədədin təkliyi neçədir? 7. Doğru. Mehdi. Ayaz Mehdi. 47'in təkliyi? 7. Düzdür Mehdi. Aynen. Nilay Mehdi. 4 onluq neçə təklifdir? 40. Doğru Mehdi. Nilay Eyləş. Cəbrail Mehdi. 70 təklif neçə onluqdur? 0. Mehdi doğru. 7 onluq bir təklif olan nədə? 71. Doğru Eyləş. 7 təklif 5 onluq. 75. 7 təklif 5 onluq. 7. Doğru. 8 təklik 7 onluq. 78. Doğru Timur. 7 onluq neçə təklikdir? 75. Cavid Timur elə. 70 təklik neçə onluqdur? 77. Fidan. Fidan Malik. 6 təklik 3 onluq. Yanlış. 6 təklik 3 onluq. 36. Fidan düzdür. Fidan Məqbulə. 2 təklik 7 onluq. 27. Yanlış. 87, 82. Yanlış. 2 təklik 7 onluq. 72. Düzdür Fidan. 4 onluq 7 təklik. 47. Real düzdür. 6 onluq 5 təklik. 75. 65. Real. Ömer Royal. 8 təklik 5 onluq. 85. Yanlış. 85. Yanlış. 8 təklik 5 onluq. 88. Royal doğru. 2 təklik 7 onluq. 7. Yanlış. 87. Yanlış. 2 təklik 7 onluq. 72. Doğru Əli Paşa. 0 təklik 5 onluq. 50. Fidan. 50. 7 onluq 2 təklik. 72. Doğru Fidan. 1 təklik 9 onluq. 91. Doğru Fidan. Çox rəyləş. 47-nin təkliyi. 0. 0. 47-nin təkliyi yanlış. 7. Muhammed doğru. 91'in onluğu. 9. 9. 47 ədədin təkliyi. 7. Dəniz. Otur Loma. Vurmadı. Çamalcə. Vurmadı. Vurdu. 5 onluq neçə təklikdir? 0. 50. Dəniz kazandı. 32 ədədin onluğu. 30. Dəniz.